Cinayet Məcəlləsinin 163-cü maddəsinə əsasən jurnalistlərin qanuni peşə fəaliyyətinə mane olma cinayet məsuliyyəti yaradır. Jurnalistlərin qanuni peşə fəaliyyətinə mane olma dedikdə, yəni zor tədbiq etməklə və ya belə zor tədbiq etmə hədəsi ilə onları məlumat yaymağa və ya məlumatı yaymaqdan imtinaya vadar etmə, cərimə islah işləri və ya azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Həssas təbəqənin qorunması hesab edirəm ki, indiki şəraitdə ən vacib məsələdir. Biz onlara sahib çıxmalıyıq, onlara dəstək verməliyik, onlara kömək göstərməliyik. Bunu Prezident İlham Əliyev 2020-ci ilin 1-ci rübünün sosial-iqtisadi yekunlarına həsr olunan videokonferans çəkilişində keçirilən müşavirədə deyib. Dövlət başçısı bildirib ki, Azərbaycan xalqının əsrlər boyu yaşatdığı bu gözəl xüsusiyyətləri bugün xalqımıza nümayiş etdirilməlidir. Kimin nəyə gücü, imkanı çatır kimsəsiz insanlara, ahil insanlara, həssas təbəqədə olan insanlara kömək göstərin. Görəsən Prezidentimizin bu çağırışına Tovuz rayonu icra başçısı başda olmaqla vəzifəli və imkanlı şəxslərin xəbəri yoxdurmu? Kanal 21 olaraq kanalımıza daxil olan Tovuz rayonu aşağı Quşçu kənd sakini Yusifova Xalisə adlı şəxsin şikayəti ilə bağlı əməkdaşımız sözü gedən ünvana yollandı. Sakinlərlə görüş zamanı əməkdaşlarımız acı bir həqiqətlə qarşılaşdılar. Ailənin çox ağır bir durumda olduğunu, təhlükəli evdə yaşadığını, hər an ilanla, əqrəblə mübarizə apardıqları, vəziyyətlərin olduqca çətin olduğu barədə dəfələrlə icra hakimiyyətinə müraciət etmələrinə baxmayaraq, bu müraciətlər icra hakimiyyəti tərəfindən unudulub. Ailənin heç bir yerdən alacaq maddi durumu yoxdur. Hətta ailə başçısı gözündən xəstədir. Bu ailədə gələcəyin iki əsgəri, bir qız övladı böyüyür. Axı uşaqların gələcəyi bəzi məmurlarımızın haqsızlığından məhv olur. Maraqlıdır, Prezident Prezidentimizin yerlərdə olan səlahiyyətli nümayəndələri sakinləri narahat edən problemləri ilə maraqlanmırlar. Əks halda maraqlansalar, vətəndaş sosial şəbəkə və media vasitəsilə səslənməz. Görünür Tovuz rayon, icra başçısı Məmməd Məmmədov belə durumdan halıl deyil. Biz də Kanal 21 olaraq vətəndaşın bizə ümid edərək yazdığı ərizəsinin əsasında bir ailənin vəziyyətini işıqlandırdıq ki, bəlkə Tovuz rayon icra hakimiyyəti insafa gələ, bu ailəyə köməklik göstərə və bilə ki, Prezidentimiz sizi xalq üçün təyin edib o vəzifəyə. Sonunda Xalisə xanımın ümid yeri yalnız cənab Prezidentimiz və hörmətli Mehriban xanım oldu. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər vətəndaşı? Dövlət məmuru. Tovuz rayon Aşağı Quşlu kəndindəyik. Kanalımıza ərizə ilə müraciət edərək öz yaşam tərzləri haqqında bizə müraciət etdilər. Biz də vətəndaşın şikayətini nəzərə alaraq üz tutduq həmin ünvana. Salam, hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli olsun. Mən Hacıyev Cavid Vidadoğlu, Tovuz rayon Aşağı Quşlu kənd sakiniyəm. İlk növbədə müraciətimizi qəbul edib gəldiyinizə görə öz adımdan, ailəmin adımdan sizə təşəkkür edirəm. Durum göz qarşısındadır. Yəni, sarı müraciət eləmişsiniz bax. Biz yerli icra strukturlarına, daha açığın söyləsək, Tovuz rayon icra hakimiyyətinə, eləcə də adiyyəti orqanlara müraciət eləmişik, amma ümumi mənada desək, bütün ki, vəziyyətimizlə bağlı, bütün məlumatları ki, biz vermişik, amma son dərəcə etinasızlıq olub, və biz də nəticə etibarilə yenə təkrar edirəm, məcbur qaldıq sizlərə müraciət etməkdə ki, yəni Allah bütün Azərbaycan balalarını, evladlarımızı pənahında saxlasın. Bizim ailədə üzr istəyirəm, 3 evladımız var, 2 oğlan, 1 qız evladı. Orta məktəbdə 8 yaş lap kiçiyindir, ortancılın 10 yaşı var, böyüyün isə 12 yaşı var. Böyük ilə ortancıl, misal üçün onu qeyd edim ki, mən çox yüksək səviyyədə oxuyurlar orta məktəbdə. Və bir şeydə nəzərə alsaq ki, bunlar, yəni bu iki oğlan uşağı Azərbaycan dövlətinin gələcək əsgərləridir. Yəni biz mükəlləfik bunlarla ki, gələcəkdə vətənin, xalqın müdafiəsinə qalxmaq üçün ordu sıralarına qatılacaqlar. Bizim də dövlətimizdən, rəhbərliyimizdən, ən başlıcası
dövlətimizin prezidentindən, çox hörmətli İlham Əliyev cənablarından, eləcə də Mehriban xanımdan istəyimiz, təvəqqimiz budur ki, bu ocaqdan, bu evdən pərvazlanan bu balaların ən azından gələcəyi naminə bizim sosial şəraitimizin, daha doğrusu tam konkret söyləsək, mənzil şəraitimizin normal səviyyəyə gəlib çatması üçün bizə imkan daxilində yəni öz yardımlarını göstərsinlər, əsirgəməsinlər. Siz rayon icra hakimiyyətinə gedib müraciət etmişsinizmi bu yaşam tərzi haqqında? Mən üzr istəyirəm, səhhətimdə ciddi problemlər olduğuna görə ki, həm gözümdə zəiflik var, ağrılar verir, eyni zamanda qaraciyər sirozu virusu var, hepatit C kimi tanıdığımız bir virus var ki, əksər hallarda halsız oluram, yəni taqatım olmadığına görə çox hərəkət eləyə bilmirəm, yəni o səbəbdən də xanımım üzr istəyirəm, həyat yoldaşım gedibdir və bəlkə də qeyd elədiyim kimi çox etinasız bir münasibət, demək olar ki, rədd cavabına bərabər cavab almışıq. Nə deyirlər, konkretini qəbul eləyiblər? Bizim imkanımız daxilində deyil və o həyat yoldaşım da soruşur ki, bəs yaxşı, biz bu rayonun sakini isə rayon rəhbərliyi də siz sayılırsınız. Biz bir vətəndaş olaraq bizim vəzifə borcumuz odur ki, vəziyyətimiz barəsində sizə müraciət edək. Bir halda da ki, siz bizə deyirsiniz, bizim imkanımız yoxdur, yaxşı, biz bir vətəndaş olaraq hara müraciət etməliyik sualının cavabı isə bu olub ki, hara müraciət edirsiniz edin. Yəni mənlik deyil də, bizlik deyil. Hər an müraciət edirsiniz, eləyin. Konkretin belə bir özünüzü təqdim eləyin. Mən Yusufa Xalisə, Mürəz qızı. 3 uşaq anasıyam. Evimizin problemi budur. Neçə dəfə gedib müraciətlər eləmişəm. Hara müraciət eləmişəm? İcra hakimiyyətinə müraciət eləmişəm 2 dəfə. Nə deyib konkret cavab? Cavabı deyirlər ki, hara müraciət edirsən elə günə. Yəni bizlik deyil. Bizdə imkanımız yox deyil, büdcədə pul yoxdur bizə, sizə köməkli eləməyə. Mənim yağış yağanda evin içinə yağır, cəmlər qorun damcıların altına, yayda ilanlar girir. Yəni vəziyyətimiz son dərəcədə pis. Xahiş eləyirəm bizim evin tikilməsinə köməkli olunuz. Deputata da müraciət yazılı şəkildə görüşdüm, uşaqları da aparmışdım, görüşdüm. Seçki qavağı. Birinci dedi, ərizə yazın, sonra dedi, virusla bağlı imkan yoxdur, belədir, elədir. Sonra mavininə zəng elədim ki, yağış yağmışdı, külək əsmişdi, evin içində su düşmüşdü. Bə bizim vəziyyətimiz budur, bizə köməklik. Dedi, biz bu dəqiqə köməklik eləyə bilməyəcəyik. Mən dedim, Mehriban xanımın qəbuluna gedəcəm uşaqları aparıb. Dedi, hara getmək istəyirsiniz, gedin müraciət eləyin. Yəni, son sözləri budur. Konkretin belə bir sözdür. Hə, elə deyirlər. Tək mən yox, neçə insanlar gedib gözü yaşlı oradan çıxır, o vəziyyətə salırlar. Yola verirlər. Mavini də hətta məni öz otağından bir dəfə qualadı. Həftənin 4-cü gündə mavin qəbulu, doğru getmişdim. Dedim, Rəşad müəllim, belə qayıtmağa deyir, yoldaşın haradadır, gitsin evinə tiksin. İndiyə kimi haradadır, niyə tikməyib? Belə məni göz yaşından hətta oradan qualadı. Otağından vətəndaşı qovalayıb? Bəli. Nə deyirdi bə? Heç, çıxın dedi otaqdan. Bizim imkanımız yoxdur, sizə köməkli eləməyə. Mən Qasımova Sevil Şahniyar qızı. Aşağı. Bu ailənin nəyisiniz? Bu ailənin Nadicə qonşusu. Qonşu kimi nə deyə bilər? Qonşu kimi mən deyə bilərəm ki, Allah haqqı bu devirdə, bu zamanada bunlar çox çətin yaşayırlar. Yağanda öylərinə yağır, uşağının başına yağır. Bax, onun uşağı oxuyur, yazmağı, oxumağı bilir. Məktəbdə əyalatçıdırlar, müəllimlər arasında seçilirlər. O uşaq oturub oxumağa yerləri yoxdur, yazmağa stolları yoxdur. O stolu da mən öyümdən gətirib qoymuşam onun öyünə. Uşağı oturub yazı yazmağa yeri yoxdur. Mən də bir qonşu kimi, bir Azərbaycan vətəndaşı kimi, mən də bir ana kimi xahiş edirəm bütün bu dövlətimizdən, prezidentimizdən kömək durmağa icazəsi olanlardan bunlara köməkdarlıq eləsin. Bunun uşağı, üç uşağı o sarı ilanların içində qalır. Onun uşağının qoynuna ilan girmişdi. Mənim oğlum yoldaşım gəldi, gecə çıxartdı onun önündən ilanı, öldürdülər. Mən də xahiş edirəm bir qonşu kimi, Allah haqqı. Bunun damının tikilməyinə kömək eləyim. Onun ustasının yeməyidir, içməyidir. Əlimdən gələn köməkdir, mən də köməkdarlıq eləyəcəm ona bir qonşu kimi. Nə deyək, hamımız Azərbaycanlıq, yazığım gəlir olaram, Allah haqqı. Elə durumda yaşayırıq. O, bu zamanada heç kim elə yaşayış yaşamaz. Heç kim. Bu çətinlikdə, bax, bu gördüyünüz, bu çətinlikdə Allaha şükür. O üç uşağa baxır gül kimi.
Onun tayları, onun kimleri üç uşağın elinden bezir, aparır hükümet evlerine koyur, defdomlara koyur. Bu oraya tökürəm ve onlar bir xəstədir, yoldaşı da xəstədir, elindən ayağından iş gəlmir. O üç uşağına nə zulümdən baxır, Allah bilir. Nə tər zulümdən baxır. Bu zamana da heç kim o çəkən zulümü çəkməz. Bir ana kimi, o da mənim elə bilirəm öz balalarımdır, bir ana kimi o çətinlik çəkirməyəm, ürəyim ağrıyır, ona götürəmirəm Allah haqqı. Mən də gene bax əlimdən gələni. Nə tər olsa ustasının yeməyidir, qulluğudur, öyümdə yatmağıdır, çinməyidir, durmağıdır, bir köməkdarlığını eləyəcəm Allah haqqı. Siz də əlinizdən gələni ona köməkdarlıq eləyin, onun öyü dikilsin. Şah yazıqdır, bu sarılıqdan, bu elanların içindən çıxsın. Nə deyimiz ki, Allah canınızı sağ eləsin, işiniz ondan olsun, həmişə işinizin başında. Çox sağ olun, minnətdarı. Həqiqətən, hörmətli izləyicilərimiz, yaşam tərzi sıfıra bərabərdir, çox bərbat bir gündədir həqiqətən. Gördüyümüz bu evdə hal-hazırda iki dənə gələcəyimizin əsgəri böyüyür. Biz də Tovuz rayon icra hakimiyyətinin nümayəndələrindən, o cümlədən başçısından xahiş edirik, gəlsinlər, baxsınlar, bu hala ilə maraqlansınlar. Konkret pis vəziyyətdir burada, həqiqətən. Mən Mehriban xaladan istəyirəm ki, evimizi tüksün. Gecə o günləri evimizi ilan girmişdim, möhkəm qorxdum. Gecələr şimşək çağır, qorxuram. Mən də deyirəm ki, uşaqlar mənim sinif yoldaşlarım bir dəfə bizim evimizə gələndə pişmişdim. Utanıram ki, onlar bizim evimizə gəlir. Biz də, mən də həmin ilandan, həmin şimşəkdən, həmin kərtənkələrdən qorxuram.